Şəhidlərimizi tanıtmağa davam edirik. Növbəti sujetimizdə vəzifə borcunu yerinə yetirərkən şəhidlik zirvəsinə ucalan Məhərrəm İbrahimovdan danışacağıq. Bugün peşəsinə vurğun vətənpərvər jurnalistin ad günüdür. Yaşasaydı 40 yaşı olacaqdı. Jurnalist Məhərrəm İbrahimov 44 günlük vətən müharibəsinin ilk günündən cəbhəyanı bölgələrə izam olunub. Müharibənin başladığı gündən son günə qədər ən qaynar nöqtələrdə olub. Oradan operativ informasiyalar ötürüb. Öz vəzifə borcunu ləyaqətlə yerinə yetirib. Müharibənin bitməsindən sonra isə işğaldan azad olunan ərazilərə izam olunub və oradan reportajlar hazırlayıb. Məqsəd odur ki, bu erməni vəhşiliyinin dünyaya çatdırılmasıdır. Məsuliyyətli iş də bizə həval olunub. Biz de çalışırız ki, onu daha da məsuliyyətlə yerinə yetirək ki, yani səmərəli olsun. Özünün də dediyi kimi, işinə böyük məsuliyyətlə yanaşıb. İşğaldan azad olunan ərazilərdən dolğun, məzmunlu materiallar hazırlayıb. Məhərrəm İbrahimov jurnalist fəaliyyəti boyunca hərbi reportyor kimi həm cəbhə bölgəsindən, həm də digər ərazilərdən operativ reportajlar hazırlayaraq, informasiya müharibəsində daim ön sıralarda olub. Məhərrəm əlinə silah götürməsə də qələminlə vuruşdu. Qələminlə vətənpərvərliyini göstərdi. Məhərrəmlə son dəfə təbii ki ölümündən 10 gün əvvəl təxminən görüşmüşdük. Bizim üçün ən ağır olan o hadisədən bir gün öncə mən Məhərrəmlə telefonda danışmışdım və o bizim son danışığımız oldu. Orada da o hərbi hissədə onlar axşamlayanda orada komandir ilə vaxtı ilə bir yerdə olduğuna görə çox sevinmişdi. Məhərrəm İbrahimov işğaldan azad olunan ərazilərdə vəzifə borcunu yerinə yetirərkən çəkiliş zamanı erməni vəhşiliyinin qurbanı olub. İyunun 4-də jurnalistləri daşıyan nəqliyyat vasitəsinin Kəlbəcər rayonu Susuzluq kəndi ərazisində tank əleyhinə minəyə düşməsi nəticəsində şəhidlik zirvəsinə ucalıb. Həyatını vətəninə qurban elədiyi günə qədər biz ondan hər gün, hər birimiz hər gün əlaqə saxlamışıq, danışmışıq. Və o həmişə bir söz təkrar edib, bacı, narahat olmayın, hər şey yaxşıdır. 39 yaşını Qubadlı rayonunda qeyd eləmişdi. Məhərrəmin bir arzusu var idi ki, 39 yaşımı Qarabağda qeyd etdim, 40 yaşımı inşallah Göyçədə qeyd edərəm. Sonuncu dəfə Məhərrəm Kəlbəcərdə oldu, ora getmişdi, 3 günlük idi getmişdi. Mənim üçün çox ağırdı bugün Məhərrəm haqqında keçmişdə danışmaq. Məhərrəm İbrahimovun övladları Uğur və Toğrul vətənə əmanətdilər. Bugün şəhid jurnalistin xatirəsi əbədiləşdirilib. Yaşadığı evin qarşısında barilyef və xatirə lövhəsinin açılışı olub. Mərasimdə onun ailə üzvləri, yaxınları, ictimaiyyət nümayəndələri, həmkarları iştirak ediblər. Vəzifə borcunu yerinə yetirərkən şəhidlik zirvəsinə ucalan Məhərrəm Əlioğlu İbrahimov ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib.